44 günlük zəfər dolu 2-ci Qarabağ müharibəsində şəhidlik zirvəsinə ucalan qəhrəman oğullarımızdan biri də Fərid Mövsümovdu. Hələ uşaqlıqdan vətənə, torpağa sevgisi var idi Fəridin. Ən böyük arzusu isə işğal altında olan torpaqlarımızı azad görmək idi. O, 1987-ci ildə Göyçay şəhərində anadan olub. Orta məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb. Ötən il Tovuz hadisələrində General Polad Həşimovu şəhid olmasından sonra hərbi komissarlığa gedərək könüllü kimi qeydiyyatdan keçib. Sentyabrın 27-sində başlayan vətən müharibəsində könüllü olaraq yenidən ordu sıralarına qatılıb. İlk olaraq Füzuli istiqamətində gedən döyüşlərdə iştirak edib. Fərid Mövsümov oktyabrın 29-unda aldığı ağır güllə yarasından şəhadətə yüksəlib. Oktyabrın 30-u Göyçay şəhər şəhidlər xiyabanında torpağa tapşırılıb. Mövsümov Toğrul Qələndəroğlu. Fərid Mövsümovun əmsi oğluyam. Fərid Mövsümovu Göyçayın hərbi komissarlığından yola salmışıq ayın 5-i. Sonra yanına getmişəm. Oradan telefon bağlantıları yaratmışıq, danışmışıq. Yəni orada olduğu müddətdə də danışırdı. Yəni bu arada əslində yəni çox söz danışmaq olar. Post çətin də bizim üçün insan valla qurur, birə söz tapır da. Yəni qardaşımızı da itirmişik, düzdür. Vətən uğrundadır, torpaq uğrundadır. Onunla fəxr edirik. Yəni dediyim kimi, yəni indi bizim qardaşımız əmsi olursa, indi bütün Azərbaycan tanıyır onları. Yəni onlar daimə yadda qalacaqlar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hamısının məqamını uca eləsin inşallah. Allah dövlətimizi qorusun. Fərid hələ gənc yaşlarında ata-anasını itirdiyi üçün əmisinin və bibisinin himayəsində olub. Ötən gün şəhidimizin cənnətdəki ilk ad günü olub. Bu səbəbdən qohumları, Fəridi tanıyan, tanımayan rayon əhalisi, dostları, sinif yoldaşları, müəllimləri onun məzarını ziyarət ediblər. Hacıyeva Firəngiz, Göyçay şəhər 3 nömrəli məktəbin Azərbaycan dili müəlliməsiyəm. Fəridə dərsləmişəm. Fərid Mövsümov mənim şagirdlərim içində ən nümunəvi şagirdlərdən olub. Mən həmişə Qarabağdan, birinci vətən müharibəsindən dərsdə danışanda Fərid deyirdi ki, ölməmişik ki, bizi torpaqları qaytaracaq. Bugün mən ona görə həyəcanlıyam ki, Fərid Mövsümov kimi oğullarımız Qarabağı bizə qaytarıb. Allah onlar rəhmət eləsin. Əlaqədar təşkilatlara da Göyçayın sakinləri adından təşəkkür edirəm. Çox sağ olun ki, onun adını verilən günü, onun ad günü günü gəlib nəzərə almışsınız, xatırlamışsınız, yad eləmişsiniz. Çox sağ olun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mənim Həsanova Nəzakət, şəhid Marif Həsanovun anasıyam. Bugünkü gün Fərid Mövsümovun böyük ad günüdür, cənnətdəki ilk doğum günüdür. Onun doğum gününü təbrik edirəm. Həm də küçə açılışıdır, onun üçün də təbrik edirəm. Ruhu şaddır, bilirəm. Şəhidlərin ruhu, bütün şəhidlərin Allah ruhu şad eləsin, yerlərini cənnətli eləsin. Ata-anasının da ruhu şad olsun ki, bugün Fərdin adı yaşayır, əbədiləşir. Allah daimə yaşatsın. Şəhidimizin ad günü münasibətilə şəhər ərazisində adına küçə verilib. Qeyd edək ki, Fərid Mövsümov Prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edilib. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Aysiman Səlimov, Səs TV, Göyçay.